kimi bu dəfə də uşaqlar Heydər Əliyev fondunun təşkil etdiyi şənliyin keçirildiyi əyləncə məkanına onlar üçün ayrılmış avtobuslarla gəldilər. Xüsusi zövqlə bəzədilən və balacaların ixtiyarına verilən bu məkan uşaqları sevindirmək üçün bayram əhval rüyəsində nağıllar aləmini xatırladan dizaynla tərtib olundu. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə hər il Dünya Azərbaycanlılarının Həmrəliyi günü və yeni il ərəfəsində müxtəlif uşaq evlərində və internat məktəblərində tərbiyə alan, xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün şənlik təşkil edilir. Bu il də istisna olmadı. Birinci vitse-prezident Mehriban Əliyeva, Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyeva və Arzu Əliyeva uşaqların bayram şənliyində iştirak etdilər. Mehriban xanım hər zaman olduğu gibi bu gün de bizimlədir. Bayram şənliyi Azərbaycan xalqının ümumili lideri Heydər Əliyevin uşaqlara qayğısından, müxtəlif illərdə Dünya Azərbaycanlılarının Həmrəliyi günü və yeni il bayramlarında uşaqlarla bir yerdə olmasından bəhs edən filmin nümayişi ilə başladı. Əziz uşaqlar, balalar, gənclər, müstəqil Azərbaycanın əziz evlatları, sizi yeni il münasibəti ilə ürəkdən təbrik edirəm. Sizə şən həyat, xoşbaxtlıq, can sağlığı, saadət arzulayıram. Daha sonra qış nağılı təqdim edildi. Rusiyalı rejissor Aleksey Smirnovun quruluşunda hazırlanan teatral səhnəcik iştirakçılar tərəfindən maraqla qarşılandı. Rəngarəng səhnə tərtibatı ilə uşaqların sevincinə səbəb olan nağıl müxtəlif ölkələrdə yeni ilin qarşılanması tarixçəsi üzərində qurulub. Salam dostlar, mən o geyimi hardan tapım? Çində birinci dəfəyim. Sənin adın nədir? Hardansan? Adım Cəmilədir, Azərbaycandan. Bu proqram sarayda balacalar üçün qurulan və əsl bayram əhval rüyəsi bəxş edən dekorasiyalar uşaqların əhval rüyəsini daha da artırdı. Bərbəzəkli sarayda rəqslərə qoşulan mahnılar ifa edən, məharətlərini göstərən uşaqların sevinci hədsiz idi. Çünki Heydər Əliyev fondunun təşkil etdiyi bayram və bu şənlikdə tanınmış sənətçilərin sevimli nağıl və cizgi filmləri qəhrəmanlarının bir-birindən maraqlı çıxışları məhz onlara ünvanlanmışdı. Bayram şənliyində uşaqların sevinci, üzlərindəki təbəssümü bu hədiyəni onlara bəxş edən Heydər Əliyev fondunun fəaliyyətinə verilən ən yüksək qiymət idi. Hər il olduğu kimi bu dəfə də balacalar onların ən böyük himayədarı, Mehriban Əliyevanın ətrafına toplaşdılar. Azərbaycanın birinci vitse-prezidenti uşaqların sevinç və fərəhini bölüşdü. Onlarla səmimi söhbət etdi. Şənlikdə iştirak edən hər bir uşaq Mehriban Əliyevanın onlara diqqətini hiss etdi. Mehriban Əliyeva sarayda uşaqlar üçün qurulan masaların hamısına yaxınlaşdı. Uşaqların əhvalı ilə maraqlandı. Onların istəklərini dinlədi. Hər biri ilə şəkil çəkdirdi. Cəmiyyətdə xüsusi kateqoriyaya aid olan bu uşaqlar bir daha onların daima qayğı ilə əhatə olunduğunu gördülər. Nağıl və musiqili əyləncəli proqram müxtəlif uşaq kollektivlərinin, uşaq evlərinin sakinlərinin və Azərbaycan incisənət ustalarının iştirakı ilə hazırlanmışdı. Diqqət səhniyə, biz başladıq. Qəm qüssə gültək solsun, hamı sevincli olsun, qəlblər nur ilə dolsun, deyə bilərəm. Balacaların sevimli qəhrəmanlarını canlandıran personajlar şənlik iştirakçılarında gözəl həyəcan hissləri doğurdu. Səhnəciklər, oynaq, şux mahnılar, rəqslər bayram tədbirini daha da rəngarəng etdi. Mənə siz lazımsınız, dostlar, mənə
sensiz, lazımsız. Xoşbəxtlik taparsan, taparsan sonunda. Qış nağılını xatırladan sarayda uşaqlar bayram ərəfəsində sevimli qəhrəmanların əhatəsində oldular. Onlarla birlikdə şənləndilər. Azərbaycan, qəlbimdə sən hər bir zaman. Mehriban Əliyevanın rəhbərlik etdiyi Heydər Əliyev Fondu valideyn himayəsinə məhrum olan uşaqların problemlərinin həllinə xüsusi diqqət ayırır. Cəmiyyətdə nəcibliyin, mərhəmət və xeyirxahlığın ali ünvanına çevirməklə ümumxalq mənafiləri baxımından bir sıra strateji layihələri qısa müddətdə uğurla gerçəkləşdirən Heydər Əliyev Fondunun çoxşaxəli fəaliyyəti də məhz bu nəcib dəyərlərə söykənir. Beləliklə, Heydər Əliyev Fondunun həyata keçirdiyi çoxşaxəli fəaliyyətin bir hissəsi olan bayram şənliyi yüzlərlə uşağı sevindirdi. Bir saatdan çox davam edən proqramın sonunda uşaqlara Heydər Əliyev Fondu tərəfindən bayram hədiyələri verildi. Fondun balacalara hədiyə etdiyi bu bayram şənliyi isə uşaqların yaddaşında silinməz iz qoydu. Mehriban Əliyeva bayram şənliyində çıxış etdi. Hörmətli valideynlər, hörmətli müəllimələr, əziz uşaqlar, mən sizin hər birinizi Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl münasibəti ilə ürəkdən təbrik edirəm. Heydər Əliyev Fondu fəaliyyətinə başladığı dövrdən, yəni 15 ildir ki, artıq biz yeni ili birlikdə qarşılayırıq. İl ərzində müxtəlif tədbirlərdə, müxtəlif məkanlarda da sizinlə görüşürük. Amma yeni il bayramı xüsusi bayramdır. Bu, həm uşaqların, həm böyüklərin ən sevimli bayramlarından biridir. Və bugün bir ailə kimi bir-birimizə doğma, dəyərli, əziz olduğumuzu ifadə etmək üçün gözəl bir imkandır. Artıq 2019-cu ilin son günlərini yaşayırıq. Ümidvaram ki, sizin hər biriniz üçün bu il uğurlu oldu. Ölkəmizin həyatında da bir sıra əhəmiyyətli, yadda qalan hadisələr baş verdi. Azərbaycanda sabitlik, əminamanlıq hökm sürdü. Azərbaycanda inkişaf davam edir. 2018-ci ildən Cənab Prezident İlham Əliyev tərəfindən start verilmiş islahatlar davam edir. Dünya Bankının 2019-cu İl üzrə hesabatında bizim ölkəmiz Azərbaycan dünyanın 20 ən islahatçı ölkələrin sırasındadır. Davos Ümumdünya İqtisadi Forumun hesabatında rəhbərliyin islahatlara meyilli səviyyəsi üzrə Azərbaycan 5-ci yerdədir. Bu il dünyanın ən güclü 80 ölkələri arasında reytildə bizim ölkə 45-ci yer almışdır. Ölkəmizdə ötən ildə bir sıra vacib, mühüm, beynəlxalq tədbirlər də baş verdi. O cümlədən 7-ci Bakı forumu, 5-ci Ümumdünya Mədəniyyətlər Arası forum, qoşulmama hərəkətinə üz ölkələrin dövlət və hökumət başçılarının 18-ci zirvə görüşü, dünya din liderlarının 2-ci samiti. Digər sahələrdə də bir sıra mühüm hadisələr baş verdi. Mədəniyyət sahəsində ən yadda qalan ötən ildə baş verən hadisə Şəki Xan Sarayının və Şəki şəhərinin tarixi mərkəzi UNESCO-nun Ümumdünya İrs siyahısına daxil olmağı. UNESCO-da Bakı şəhərini yaradıcı şəhərlər şəbəkəsində yer tutması. Digər sahələrdə idman sahəsində böyük nailiyyətlər əldə edilib. Bir sıra beynəlxalq yarışmalar ölkəmizdə keçirilib 2009-cu ildə. Mən bir gəncin qələbəsi haqqında xüsusi demək istəyirəm. Bu ilin oktyabr ayında bizim gənc şahmatçı Aydın Süleymanlı 14, 16 və 18 yaşlı qızlar və oğlanlar arasında dünya çempionatında qələbə əldə edib və əlbəttə bu bizim hər birimizi böyük qürur və böyük sevinç hissi ilə doldurur. Bir sözlə, bir çox sahələrdə, demək olar ki, həyatımızın bütün sahələrində ölkəmiz nailiyyətlər, yeni qələbələr əldə edir. Və bugün görülən bütün işlər, atılan bütün addımlar, əziz uşaqlar, sizin sabahınız, sizin
xoşbəxt gələcəyiniz naminədir. Yeni il eyni zamanda yeni arzular, yeni hədəflər, yeni imkanlardır. Mən arzulayıram ki, sizin hər birinizin ürəyində olan ən müqəddəs arzularınız gerçəkləşsin. Əminəm ki, ölkəmizi yeni qələbələr və yeni nailiyyətlər gözləyir. Bu bayram günü mən bütün bizim müəllimlərimizə, sizin əvəz olmaz əməyinizə görə, bizim gənc nəsilə, bizim uşaqlara göstərdiyiniz diqqətə görə öz dərin minnətdarlığımı bildirirəm. Artıq 15 ildir ki, Heydər Əliyev fondunun kollektivi ilə bir yerdə bu bayram havasını yaratmağa kömək edən, iştirak edən, sizi şənləndirən bizim hörmətli sənəd adamlarımıza mən öz dərin minnətdarlığımı bildirirəm. Əziz dostlar, bir daha hər birinizi Dünya Azərbaycanlılarının həmrəyliyi günü və yeni illə ürəkdən təbrik edirəm. Sizə can sağlığı, uğurlar arzulayıram. Ölkəmizə sülh, əminamanlıq arzulayıram. Qoy Tanrı Azərbaycanı və Azərbaycan xalqını daim qorusun. Təbrik edirəm.